Baba polisler vurdu. Polisler vurdu babını hanıma. Bu görüntülər Abşeron rayon Hökməli qəsəbəsində lentə alınıb. Binəqədə rayon bələdiyyə işçiləri, həmçinin 40-cı polis bölməsinin əməkdaşları şəhid bacısının tikdirdiyi evi sökərək, özünə isə zor tətbiq edərək ərazidən uzaqlaşıblar. Səbəb isə şəhid bacısının tikiliş üçün lazım olan məbləği ödəməməsi olub. Buna görə də həmin tikilini qanunsuz adlandıraraq söküblər. Həmin görüntüləri sizə təqdim edirik. Baba polislər vurdu. Polisler vurdu babını hanıma. Şahidin anası, şahidin. Baba, şahidin bahçısıdır baba. Bak şahidin bahçısıdır baba. Şahide böyle kıymet yerler bak. Evler söktüler. Bakın. Dağına bak. Bakın bak uçurttular. Babama çektiler. Bak. Çektiler. Bak bu oğlan vuruşup döştüler. Bab daha. Abşeron rayonu Hökməli kəndi. Bab daha bak. Harbi döydüler polisler. Binəqədi rayonu icra hakimiyyəti nümayəndələri. 40-cı polis bölməsinin əməkdaşları. Vurdu, itələdi, qıçdılar, getdilər. Bak gidiler.